Sosyal jet dedin. 3-2-1 Sosyal şəbəkələr həyatımızın artıq bir hissəsinə çevrilib. Amma bizim nəzərimizi bu şəbəkələrdən biri çox cəlb etdi. Sosyal Z. Marağımızı cəlb etməyin səbəbi 2009-cu ildən Rusiya Federasiyasında test sınaqlarından keçən, artıq 500 mindən çox istifadəçisi olan bu sosial şəbəkə, məhz Azərbaycan istifadəçisinin tələblərinə, belə deyək, nazına uyğun olaraq ölkəmizdə fəaliyyət göstərməyə başlayıb. Sosyal.com istifadədə daha asan. Qeydiyyat olmadan ünsiyyət yaratmaq, mahnı və videolara qulaq asmaq, yeni dostlar tapmaq üçün milli sosial şəbəkə. Sosyal.com kəmiyyət dalınca qaçmır, keyfiyyətə üstünlük verir və əxlaqa zidd olan bütün media faillərini süzgəcdən keçirir. Hələlik Azərbaycan, Rus və İngiliz dillərində yayınlanır. Məqsədi bütün dünyanı damcı-damcı öz ətrafında toplamaqdır. Okeanlar da damcılardan yaranır. Sosyal.com damcılardan yaranan və düşünən milli sosial şəbəkə. Daha düşünməyə vaxtınızı sərf etməyin. Sosyal Z sizin yerinizə düşünəcək. Bu dönem ərzində topladığı təcrübələr sayəsində sosial şəbəkələrdə olan çatışmamazlıqları aradan qaldırmağa mal seçib. Görək gəlməyi ilə NET 2013 mükafatın qapan Sosyal Z Azərbaycanlı istifadəçiyə hansı özəllikləri verir? Oldu, stop, əla.